Tamahı da baxımsız qalan uşaqların analarını hansı hüquqi məsuliyyət gözləyir? Valideyn nə zaman valideynlik hüququndan məhrum edilir? Kanal 13 bütün bu suallara hüquqşünas Zibeydə Zəkəriyyəyeva ilə birgə cavab tapıb. Praktikada valideynlik hüququndan məhrum etməklə bağlı proseslərə çox da tez-tez rast gəlinmir. Lakin belə hallar olur. Yəni, bəzən biz görürük ki, hansısa valideyn məhkəməyə müraciət edir ki, qarşı o birisi valideynin valideynlik hüququndan məhrum etsinlər. Bunun üçün ailə məcəlləsində müvafiq normalar var və konkret göstərilib ki, valideyn nə zaman valideynlik hüququnu itirə bilər. Məsələn, alimenti uzun müddət ödəmədikdə qəsdən və yaxud da uşağı heç bir əsas və səbəb olmadan doğum evindən götürmədikdə və yaxud da digər müvafiq qurumlardan götürmədikdə və yaxud da uşağa qarşı məişə zorakılığına yol verdikdə, alkoqolik və yaxud da narkotik bağımlısı olduqda və yaxud da ağır, xüsusilə ağır cinayətlər törədibsə və bu uşağın əlbəttə ki, inkişafına mənfi təsir edirsə, bu hallar araşdırılır və bundan sonra valideynin hüququna məhrum edilir. Valideynin hüququna məhrum edilmə prosedurası belədir ki, valideynlərdən biri və yaxud da müvafiq icra hakimiyyəti orqanı məhkəməyə müraciət etməlidir. Çünki bu hüquq yalnız məhkəmə vasitəsilə xitam oluna bilər və yaxud da yəni bu hüquqdan valideynlər məhrum ola bilər və yaxud da müvəqqəti məhrum ola bilər. Buna ancaq məhkəmədə həll olunur. Bunun üçün müvafiq icra hakimiyyəti və yaxud da valideynlərdən biri və yaxud da uşağın qəyyumu, himayəçisi müraciət edir məhkəməyə və əlbəttə ki, müraciət əsaslandırılmalıdır. Məhkəmə həmin işlərə baxır və qərar qəbul edir. Eyni vaxtda məhkəmə həm də aliment məsələsini həll edir. Valideyn hüquqdan məhrum etmə o demək deyil ki, uşaq onun digər hüquqlarından məhrum olur. Məsəl üçün, əmlak hüquqları qalır, mənzildən istifadə hüququ və digər hüquqları qalır. Baxmayaraq ki, hansı valideyn hüquqdan məhrum edilir. Valideynlər gələcəkdə bu hüququn məhrum edilməsi üçün səbəb aradan qaldırıldıqdan sonra yenidən məhkəməyə müraciət edə bilərlər və müvafiq icra hakimiyyəti orqanları lazımi rəylər verməlidirlər bununla bağlı. Yenidən komissiya təşkil olunur, araşdırma aparılır və əgər həmin valideynin uşaqla ünsiyyəti, uşağın mənafeyinə xələl gətirmirsə, onun təlim tərbiyəsinə, inkişafına, psixi və yaxud da fiziki durumuna mənfi təsir etmirsə, əlbəttə ki, yenidən valideynlik hüququ bərpa oluna bilər. Lakin o son vaxtlar olan, yəni gündəmdə olan mövzu ilə bağlı, çox güman ki, bu məsələ artıq araşdırılır və çoxlu suallar meydana gəlir. Yəqin ki, belə hallar, bilirsiniz, şəhərdə olanda hər şey daha bütün hadisələr diqqət mərkəzində olur, insanlar diqqət mərkəzində olur. Amma rayon yerlərində, yaxud da ucqar kəndlərdə, rayonlarda biraz gözdən, könüldən iraq qalır insanlar. Ona görə nə baş verir, biz ancaq media vəsitəsilə xəbər tuturuq. Məsəl üçün, mən də tam məlumatım yoxdur nə baş verir ki, uşaqlar uzun müddət, belə deyim də, adi təmizlikləri belə həll olunmuyub. Çünki videolardan gördüyüm qədər uşaqların uzun müddət heç yuyunmadığı bəlli olur. Amma bu ilə bağlı yəqin ki, artıq araşdırma gedir. Müvafiq icra hakimiyyəti orqanı var orada. Uşaqlarla bağlı davamlı diqqətdə saxlamalıydı ailəni. Bələdiyyə var, kənd, ən azı qonşular var və yaxud da polis var. Düzdür, belə hallarda ilk adamın köməyinə polis çatır. Amma yenə də bundan başqa Ailə Qadın Uşaq Komitəsinin rayonlar üzrə şöbələri var ki, onlar həmin rayonda olan çox uşaqlı ailələri, qadınları, məişət zorakılığının qurbanı olan və yaxud da münaqişəli ailələri qeydiyyata almalıdırlar və davamlı monitorinqlər keçirtmədilər. Nədənsə bu ailə görünür ki, biraz diqqətdən kənar qalıb. Bu durumda indi araşdırılmalıdır ki, məsələ nə yerdədir və nə baş verir və ondan sonra valideynin hüququnu nə üçün yerinə yetirməməsi və yaxud da lazımincə yerinə yetirməməsi araşdırılandan sonra bir qərar veriləcək.